Allah inkarçılara həm dünyada, həm də axirətdə cəzalandır. Dünyanın saxta özünə aldananlar yalnız axirətdə deyil, dünyada da bu səhfin qarşılığını görürlər. Quran axlağını yaşamayan insanlar dünyanın ən varlı və ən bilikli insanı olsalar da, bunlar çox vaxt onlara xoşbəxtlik gətirmir. İnkar etdiklərinə görə Allah bu insanların qəlbinə sıxıntı və narahatlıq verir. Nəfsərlərinə xoş gələn nemətlərin heç birindən əsl mənada zövq qalmırlar. Quran axlağının insanlara rahatlıq verdiyini qavramadıkları üçün bütün insanların özləri kimi eyni sıxıntıları yaşadığını düşünürlər. Halbuki narahatlıq tamamilə imansızlıqdan qaynaqlanır. Allah Quranda doğru yoldan azanlara dünya həyatında da əzab verdiyini bildirmişdir. Qovulmuş şeytandan Allaha sığınırım. Allah kimi azdırsa, onu doğru yola yönəldən olmaz. Onlara dünya həyatında əzab vardır. Axirət əzabı isə daha məşəqqətlidir. Onları Allahdan qoruyan olmaz. Haqdindən üz çevirənlərin həyatına baxdıqda bu narahatlığın nə qədər ciddi olduğunu daha aydın görürük. Bu insanların çoxunun uşaqlıq illərindən etibarən ən böyük arzusu çox pul qazanmaq və bunu istədikləri kimi xərcləməkdir. İnsanlar özünə Allahın verdiyini və nemətini dilədiyinə verib, dilədiyinə azad olduğunu düşünmürlər. Buna görə də var dövlət və mövqe kimi keçici dəyərləri əldə etmək üçün özlərini yorurlar. Xeyirə çətinlikdən sonra bəlkə də onlara xoşbəxt edəcəyini düşündükləri dünyanın saxta bəzəyini əldə edirlər. Lakin nəticə yenə də eyni olur. Bu sıxıntılardan əlavə bu dəfə qazandıqlarını itirmək qorxusu onları virir. Daimi öz vəziyyətlərindən sahib ola bilmədikləri şeylərdən şikayətənirlər. Narahatlığını gizlətməyə, bunlardan xilas olub əylənməyə çalışırlar. Bəzən müvəqqəti sevinirlər. Belə vaxtlarda kənardan xoşbəxt görünürlər, lakin bu da daimi olmur. Sıxıntını unutsalar da, Allaha təvəkkül etmədikləri üçün başqa bir hadisə onları yenə kədər və ümidsizliyə aparır. Ətrafdakı insanlardan həqiqi sevgi və şəfqət görmədikləri üçün daimi əzab çəkirlər. Hər gün müntəzəm gördüyü işlər onları bezdirir. Həyatın nə qədər mənasız olduğunu düşünür, çıxış yolu tapa bilmir və daha da narahat olmağa başlayır. Bu insanlar Allah'a iman gətirmədiyi, onu qəlbdən sevmədiyi və qorxub çəkinmədiyi müddətcə sıxıntıdan xilas ola bilməzlər. Qonunla belə çıxış yolunu Allah'a sığınmaqda, onun əmrlərinə itaat etməkdə axtarmırlar. Yaşadığı həyatı alışmağa çalışır çətinlik və sıxıntıları həyatın parçası kimi qəbul edirlər. Halbuki Allah inkar etdiklərinə görə dünyada onlara bu sıxıntı ilə əzab verir. Əsl həyat olan axirətə əhəmiyyət verməyib, dünyanın saxta gözəlliklərinə üst tutduqlarına görə sıxıntılar onlar üçün daimidir. Quranda: "Govulmuş şeytandan Allah'a sığınıram." Allah onlara dünya həyatında rüşvə açılığını daddırdı. Axirət əzabı isə daha böyükdür. Kaş ki biləydilər. Zümer surəsi 26-cı ayəsi ilə bildirildiyi kimi, axirətdə onları daha böyük azap gözləyir.